Aynen. Deməli biz neylədik? Artıq bu dərsimizə qədər bir çox, yəni fundamental proqramlaşdırmanın bəzi xüsusiyyətlərini, ümumi riyazi kibernetik nəzəriyyənin bir çox xüsusiyyətlərini demək olar ki, keçdik. Düzdürmü? İndi qaldı nə? Gəldi nəhayət çatdı funksiyalar bölməsinə. Ümumiyyətlə nədir bu funksiyalar? Yəni nə işə yarayır? Nə üçün istifadə olunur? Bunu təyin etmək üçün biz keçirik funksiyaların belə deyək də əsas məqsədinə. Tutaq ki, proqramlarda bəzi əməliyyatlar var. İndi bu əməliyyatları indi biz birazdan irəlilədikcə daha çox görəcəyik, sıx-sıx görəcəyik. Hətta funksiyalar proqramların belə deyək də ayrılmaz hissəsidir. Yəni biz tutaq ki, HTML-də klaslardan nə üçün istifadə edirdik? Bir dənə şablon düzəldirdik, düzdürmü? Aynen. Doğrudur. O şablona nəsə yazırdıq. Sonra lazım olanda o klası hansı divə versək, həmən div o klasdakı xüsusiyyətləri alırdı. Doğrudur mu? Aynen. Düzdür. Funksiyalarda bir növ bu işi görür. Yəni bir sözlə bir dənə şablon düzəldirik biz. Sonra hər dəfə lazım olanda o şablonu təkrar yazmaq yerinə şablonu bir dəfə çağırırıq və nə olur? Şablon bizə öz içərisindəki prosedurları təkrarlayır. Yəni bir sözlə, təkrarlanan əməliyyatları hər dəfə təkrar-təkrar yazmaq yerinə bir dəfə yazıb sonra sadəcə bir belə deyək də bir sətirdə çağırmaqla işə salmaq üçündür. Ben sana Model bir o olaraq 9 tane göstərəcəm indi məsələn, narahat olma. ha. Va, misal olaraq belə bir şey verim. Misal yox, əslində model olaraq belə cızırıq. Normalda tutaq ki, burada 5 dənə prosedur var. Aydındır mı? Bu Aynen. prosedurlar icra olunur. Sonra bu proseduru bir də çağırmaq istəyirəmsə, yenə də o 5 proseduru təkrar-təkrar yazıram da, düzdür mü? Sonra o 5 proseduru yenə təkrar-təkrar çağırıram, düzdür mü? Düzdür. Hər dəfə lazım Aynen. olanda o 5 proseduru təkrar-təkrar yazmağım lazım olur, düzdür. Amma Ha. funksiyalarda bu belə deyil. Funksiyalarda bir dənə qırağa bir şablon qoyulur, elə bir bu prosedurlar yazılır bir dənə qutunun içinə. Sonra qutudan lazım olanda o qutu çağırılır, istifadə olunur 3 dəfəyə. İndi daha yaxşı anlamağın üçün bu model idi. Daha yaxşı anlamağın üçün gəl belə deyim. Sənə bir dənə sadə bir sual verirəm, onu işlə. İstifadəçidən adını al, soyadını al, bir də doğum tarixini al. Sonra bunları təzədən ekrana yazdır. Yaz adı, məsəl üçün aldığın ad nədirsə o, soyadı, aldığın soyad nədirsə o, buyur. Necə yazarsan bunu? Əla, süper. Aha, biraz kod yazma sürəti artırmağın lazımdır. Evet. Adınızı daxil edin, yazmasan da olar. Elə adınız qoyub davamın keçin. Yəni o qədər belə deyək də böyük cümlələrə ihtiyac yoxdur. Var Növbəti. neydi, soyad yoksa? Aha, təbii ki, soyad bir də doğum tarixi. Aha. Okey. Nöqtə vergülləri qoymağı unutma. Bərabərdir. Və bunları təkrar olaraq konsola yazmağı istəyirəm. Yəni konsol yox, üzr istəyirəm. Elə ekrana yazdır. Elə bir yazsın adınız filan kəs, soyadınız filan kəs. Bildin necə? Yəni Galiba. adınızı yaz, elə bir sonra soyadınızı yaz, sonra doğum tarixi digər nədir sonra. Document.write Aha. ad soyad da Right date. line ile verdi onu da. Ellen'le. Right Ellen'le ver ki aralarında boşluk Alt çıksın. alta şey boş. Yani. Okay. Demek adınız Deməli. Asker Nazafov. Aha. 12 Mart. Çıxdı mı? Düzdü mü? İndicə Aynen. belə deyim. İstifadəçidən 5 nəfərin adı, soyadını almaq istəyirsən. Necə eləyəcəksin? Bunu 5 sefer kopyalamam. Bəli, yaz bir dənə kopyala, qonumunu kimi gözümün qabağında qalsın. Ctrl C, düzdü mü? 1, 2, 3, 4. Okey. Neçə sətir gör kod çıxdı və bir növ buna deyirlər kod zibilliyi də zibilliyə döndü.
kod, düzdür mü? İntesevr elə bu 4 sət, 5 sətirdən ibarət komandadır da bunlar, düzdür? Amma Ha. bunun bir də var nəyi? Böyük əməliyyatlar aparan funksionallığı. Nə bilim, get bazada yoxla, indi gələcək işte gör. Bazada doğrudursa get filan işi gör. Oradan doğru deyilsə get filan işi gör. Əgər bazadakı və digəri doğrudursa, nə bilim, təzədən istifadəçinin telefonunu al. Yəni belə mürəkkəb əməliyyatlar yaza bilər işte. Və yaxud da adam kredit almağa gəlib. Kredit alması üçün nə lazımdır? Adamın kredit borcu var mı? Ölkə vətəndaşıdır mı? Gəliri var mı? Gəliri yoxdur mu? Gəliri 30 manatdırsa bu işi gör. Gəliri 300 manatdan çoxdursa bu işi gör. Anladın mı? Bu kimi funksionallıqlar var da. Yəni mürəkkəb əməliyyatlar. Bir növ ağac formasında bir-birinə bağlı olan əməliyyatlar var. Düzdür? Bunları təkrar-təkrar yazmaq kodun bir növ, belə deyək də, qarışıq olmasına səbəb ola bilir. Onun Tam üçün bas gecikmeye sebep olur yoksa? gecikmeye de tabii ki sebep olur. Yani her defa tekrar tekrar ameliyatların yapılması tabii ki gecikmeye sebep olur. Bu kodları bu formada yazmak yerine bunları yaz, bunları al komente. Bu belə Beşinde olan yoksa halda dördün. hamısını al komente. Belə olan halda keçirsən aşağıda bir dənə funksiya yaradırsan. Yəni təkrarlanacağın biləcəyin əməliyyatı yazmaq üçün bir dənə function açar sözü qoyursan. Function açar sözündən sonra bir dənə boşluq qoy, funksiyaya ad qoyursan, ad ver. Məsəl üçün, yenə də bax, Giriş olsun. funksiyalarda adlandırarkən giriş Tamam. ola bilər. Funksiyalarda adlandırarkən dəyişənləri necə adlandırırdıq? Bilirsən də, düzdür mü? Yəni ingilis əlifbası olmalıdır, Var boşluq var var. qoymaq olmaz və s. və ilaxır. Var. Düzdür, eyni Tamam. qaydalar bura üçün də keçərlidir. Aydın mı? Və giriş Tamam. yazdıqdan sonra funksiyanın arqument listəri, yəni mötərizənin içində funksiyanın arqument listəri, yox, Argument listi ne boşdur da, demektir? hal-hazırda arqument yoxdur. İndi birazdan göstərəcəm. Yəni belə bir Aha, mötərizə. başa çıkmış. Sonra bir dənə də blok Sonra açırsan, bu blok artıq blokun içərisinə yazacağın funksiyanın gövdəsidir. İndi o yuxarıda yazdığım 5 koddan biri, 5 kodu kopyala at blokun içinə. Yəni deyirəm ki, mən bu funksiyanı harda çağırsam, harda çağırsam, bu 5 sətir kodu çalışdır. Buyur, yaz tamam, ora. başa düşdüm nə deyirsiniz. Elə Aha, bil elə bir ki, şablonu buradan da yaratdım. bu məsələn, burada bunun şablon adını verəcəyik. Lazım olanda Bəli, çağıraq. lazım olanda verəcək. Amma tələsmə, hələ birinci bunu anla. Bu arqumentsiz funksiyadır. İndi bu funksiyanı çağırmaq üçün, bu arada bunları seç, bir tab vur qabağa geçsin. Elə Yəni onu funksiyanın içində eləyirdim. olduğunu Tamam. görək. İndi bax, belə olan aldın eyni. İndi sən girişi çağır. Gəlirsən, girişi təyin etdikdən sonra bura sadəcə bir dənə giriş və mötərizə qoysan. Bu arada bu boşluqlara da ehtiyac yox. Giriş, addan sonra boşluq var, ha, bunu deyirəm. Orada boşluq ola bilər, buradakıları deyirəm. Ha. Yəni səliqəli qoydu. Bir dəkdə o arqumentdir. Ona bağlıdır. Tamam. Aşağıda girişi çağır. Boşluq ver. Düş də niyə yapışdırır sanki? Giriş və mötərizəni aç, bağla. Okey. Aydın oldu mu? İndi bir dənə run elə. Ver adını. Əsgər. Okey. İndi debugger qoyub görəcəksən. Aydın oldu mu? İndi girişi ikinci səfər çağırmaq istəsən, bunu iki dəfə yazacaqsan. Bak, 49-u iki dəfə yazacaqsan. Yani ne bileyim bunu kopyalayanda şey iki As, sefer iki tekrar səfər. Get şey. run elə. İndi görəcəksən nə iş görür. Proqram hər dəfə görəcəksən nə iş görür. Aha. Bir defa ama ha yaddaşa vurmamışım. Yazdım ama sen bir Yaddaşa defa. vurmuyorsun. Düz yere yaz. Gördün, Ah, ikinci sefer. tezden canım. Aydın değil mi? Tamam. İndi debugger'ı koyarsan girişin üstüne 38'e görersen ne ilir? Ne baş verir? Hele bu da indi de debugger koyayım yoksa İşte bunu anladınsa koyma. Anlamadınsa koy. Elə bir girişe ben yok ya her defa anlamamışım. girişi anlamadın. Debugger'ı bura koy. Yok bunları girişe ne tarz geldiğim başa Ha, bak, elə düşmedim bir bu girişi gördüğü anda der bu fil ona göre. funksiyadır. Kalkır yukarıda bir tane funksiyanı tapır. Elə bir kodu buradan təzdən run edir. Başa düştün mü? Tamam Buradan da tamam başa gələndə düştüm. yenə de kodu baştan başladı run edir. Bir tane run elə görəcəksin. Yaddaşa verməyib sana, hələ də fikir ver. Tamam. Aha. Şimdi yaddaşa aha. Əsgər.
Necafov Ne ve olmuş ya lan? Bela. okey. Bunu ardıcıl düştü bu arada. Bu debugger burada demeli debugger prompta göre debugger tam işlemedi. Bir şey diyeyim. Debugger prompta göre işlemedi. Çünkü neye göre? Prompt da blok alır. Debugger özü de blok alır da bir növ. Beleliğe. Cevelen ben sana izah edeyim. Çünkü debugger ile prompt birbirini karıştırır da aslında. Belə deyək. Necə icra olunduğunu karıştırır bir növ. Səsim gəlir. Bak belə başa Bəli, düş. Bir dən bunu mən debugger al komentə. Çünki zaten bloka dayanır burada. Bunu növbəti bloka koymağa məncə mənasızdır. Bak bir sözlə belə eləyir. Gəlir bu girişi çağırır. Aydın mı? Girişi çağıranda gəlir buranı bak. Bunu işe salır. Aydın mı? Var adı bəli. istəyir bizdən. Sonra soyadı. Sonra doğum tarixi və onları ekrana yazdırır. Girişi mən Sonra harda qurtardı, bir çağırsam, də çağırır. proqram gəlir, bax bu blokun içərisini icra edir. Bax bu blokun içərisini icra edir. Aydın oldu mu? Bəli, bəli, başa Başa düşdüm. düşdün? Bu adlanır funksiyanın ən sadə halı. Funksiyalarımızın növləri var. İndi React-da, ECMAScript 6-da daha mürəkkəb növlərin keçəcək. Hələ ki bu sadə növdür. Deməli, funksiyaların bu adlanır nə? Nə adlanır? Deməli, sadə funksiya. Yəni, nə bunun arqumenti var? Görürsən, mötərizənin içərisi boşdur. Alba. Nə də qiymət qaytarır. İndi gəl belə eləyək. Gəl belə eləyək. Yazaq buradan, bunu alaq komentə. Komentə almayacaq. Davam eləyək. Elə buradan davam eləyək. Gəl adı, soyadı və Lan date bu alta şey komentə. qaytarmaq nə idi? Onu keçəsiz, O onu deyəcəm, keçmişik. hamısını deyəcəm, bir-birini Aha. deyəcəm, narahat olma. Deməli, arqum bunları adı, soyadı və doğum tarixini al komentə. Aldın mı? Və mən istəyirəm ki, heç əslində komentə almayaq, gəl. Gəl buranı al komentə. Bu arada bax bu 49 50-ni yazmasan funksiya işləmir. A, onu da deyim sənə. Komentə al, bir dənə refresh elə səhifəni. Yaddaşa ver, refresh elə. Görürsən mi? Yok işte Heç ben. nə işə düşmədi. Çünki nəyə görə? Funksiyanın, bu funksiyanın təyin edilməsi adlanır. Bu funksiyanın çağırılması adlanır. Funksiyanı çağırmayıncaya qədər o funksiyanın içərisi işləmir. Aydındır? Başa düşdün mü? Okey? Tamam. Nəsə sual var bura qədər? Buraya kadar hayır. Funksiyaların birinci təyin edilmə üsulu bu. İndi gə bir dənə də funksiya yazaq. Gə bir dənə də funksiya yaz. Bir dənə function yarat. Funksiyanın adı olsun cəm. Cəm adlı funksiya olsun. Ya da calculate. Kalk. Kalk koy adını. Cam koyma. Kalk koy. Kalk. Okey. İndi neynəsin? Bunun deməli kalk document.write A plus B'ni ekrana versin. Document.write A plus B'ni ekrana versin. Yaz. A plus B. A plus B'ni ekrana yazdırır. Aydın mı? Bu sadə kalkulyatordur. İndi bu mürəkkəb də yaza bilərik hələ ki. Hələ ki sadəsini yazıram. Bax, mən istəyirəm. Bir dənə kalkı çağır görək hələ. Çağırdın. Çağırdın, düzdür mü? Der A is not defined. Gel bura bir dənə A yaz. Bax, mötərizənin Ha, içində bir dənə A yaz. Virgül B yaz. Biraz scroll da aşağıya çək, qoy görək. Scroll da aşağıya çək, görək. Bunlar argument qəbul edən funksiyadır. İndi aynən B-nin yerinə nə göndərsən? Məsəl üçün, bura 3,5 göndər. 3 ilə 5-i nəyin qaytaracaq Ha, sənə? deməli bu bundan ötürü də başa düşdüm. Ay, sağ ol. Bəli, bəzən olur, deyir ki, bu parolu yoxla. Aydın oldu mu? Başa düşdün? Bəli, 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 başa 3 düşdüm. virgül 5. Ney nədir? Bu əməliyyatı apardı. Aydın mı? Başa düşdün mü? Sual var nəsə? Argumentlər bunun üçündür. Vurma yazsan, vuracaq. Yəni, Bəli, başa elə düşdüm. bir qıraqdan, kənardan funksiyaya, bir var funksiyanın içərisində alasan qiyməti, bax bu üsulla. Bir də var ki, qıraqdan funksiyaya qiyməti ötürəsən. Ha, bundan da çox istifadə eləyəcəyik ya biz. Bax, məsəl üçün, bir Ben dənə bastım qutumuz olacaq, bir dənə də burada qutumuz olacaq. Burada da bir dənə düyməmiz olacaq. Mən nə deyəcəm? Deyəcəm bu qutudakı qiyməti ötür gətir qoy 3-ün yerinə. Bu qutudakı qiyməti götür gətir qoy 5-in yerinə. Hesablaya vuranda onların cəmini tap. Misal deyirəm, ama mən cəmini tap. Aydın oldu? ben. Başa düşdün? Yəni elə bir kənardan
Funksiyanın içerisinde, yani bak, bu elə bir belə başa düşdü. Ümumi bura var, JavaScript failin. Bir dənə evdir. Amma funksiyaları isə bir də evin içərisindəki otaqlardır. Aydın oldu? Başa düşdün mü? Evin içərisində kiçik-kiçik otaqlardır. Yəni otağı çoxaltmaq istəyirsən, bu otağı bir dənə götürüb bura kopyalayırsan. Başa düşdün? Və bu evin içərisinə qıraqdan nəsə göndərmək üçün ona bir dənə qapı lazımdır. Düzdürmü? Qapı olmayan otağa nəsə göndərə bilərsən? Yox. Bax, qapı da budur. Bax, bura elə bir funksiyanın qapısıdır. Aydın oldu? Bax, bu mötərizə var ha. Funksiyanın içərisində giriş qapısıdır. Okey? Bunlar da göndərdiyin informasiya. Məsələn, evə stol mizi salmaq istəyirsən və yaxud da nə bilim xaladelnik alıbsan, salmaq istəyirsənsə onu qapıdan qoymalısan içəri. Düzdür? Və A, B elə bir həmən o xaladelnikdə, həmən o qapıya, qapıdan içəriyə qoyulacaq necədir elementlərdir. Okey? Mən indi bir şey soruşum. Buyur, məsələn, soruş. Bu kalkın içindəki 3 ilə 5 qiymətin burada ekranda nətər verə bilərik? Debugger şey kimi, prompt kimi. Prompt kimi ekranda yoxsa document write kimi? Yox, elə bil ki, bu 3 ilə 5-i burada əllə verdim də. Aha, istəyirsən istifadəçi alsın. Yani. Onun iki yolu var. Onun iki yolu var. Əgər funksiyanın çölündə alıb, funksiyanın içərisinə də qoymaq istəyirsənsə, gə bir dənə, bax, kalk yazıbsan, bir dənə də topla, çıxma, bu hasildir də, düzdür, toplamadır, yox. Bir dənə də çıxma yarat, bir dənə də vurma yarat. Eyni funksiyalar, kiçik-kiçik funksiyalar yaratdı elə bir. Bunu kopyalayım da yoxsa? Yox, yox, yox. Yox. Ayrı-ayrı funksiyalar olsun da, yəni. Ayrı-ayrı funksiyalar olsun. Şey işte. Elə bir toplama olsun, çıxma olsun, 3 dənə olsun kifayətdir. İndi va nəyinə? O kalkları sil buradan. Bu kalkları sil, bu arada kalkların adlarını dəyiş. Birinə qoy toplama, birinə çıxma, birinə vurma, birinə də bölmə qoy, getsin. Adları elə. Abşa hamısını sil, bax tələsmə, hamısını sil, bunu da sil, bunu da sil. Harda istədin çağıra bilərsən, məcbur deyilsən altında çağırasan, əsgər. Anladın mı? Bilin. Adları birinci buradan dəyiş. Adları. Birinci burada adları dəyiş. Bu arada bunlara bir dənə tab vur, girsin içəriyə. Belə qarışır başımız, görürsən. Toplama, çıxma, vurma, bölmə. Elə demədim. Tabi elə demədim. Qaytar geri. Document write, document write, document write. Bunlara deyirəm mən tam. Başa düşdüm. Bilinsin də funksiyanın içidir bu. Yoxsa anlamaq olmur axı. Okey mi? Bəli. İndi nəyinə? Toplama. Çıxma, vurma, kifayətdir. Məncə çıxma heç vurmaya ehtiyac yoxdur. Toplama ilə çıxma olsun. Məncə ikisini izah eləsən başa düşəcəksən. İndi bir dənə toplamanı çağır, bir dənə də vurmanı çağır. Buyur. Toplama içərisinə əlinlə göndər hələ ki. 3-dən 5-i. İndi bir dənə də çıxmanı çağır. Çıxma. Yenə də 3-dən 5-i. 3-dən 5-i. Yox, göndər 3-dən 5-i. Yəni həm çox toplamasını mənə tapsın, həm də çıxmasını tapsın da. Həm toplamasını 8-8 toplamanı dəyişmir. Çıxmanın içində bax, document.write-la gör nə veribsən. Bunların da arasına bir dənə document.write yaz, br ver ki, qoy alt sətrə geçsin. Para, ha. Br yazdı, elə bir. Document.write-la br yazarsan. JavaScript HTML-di, br-yə birbaşa verirsən. Ora yox. Aşağıda elə 67-dən yaz. Document.write beri. Aha. Dırnaqda beri. Yəni. Sürüşdürdüm. Niyə sürüşdürdün ki? Ehtiyac yoxdur ya. O onunla eyni güclüdür. O toplama və çıxma ilə eyni güclüdür. Niyə sürüşdürürsən ki? Beri nəyin içində atmalısan? İndi yoxla, düşdüm alt sətirə, gördün mü? Açısından fikir, bəli. Okey, indi neyiniyək? Gəl elə bir şey eləyək. Deməli, mən istəyirəm ki, bu 3-5-i istifadəçi buradan yazsın, düzdür? Bəli. Doğrudur mu? Onun üçün 65-dən bir dənə boşluq verirsən, yazırsan. Yazsan. Var A bərabərdir. Nə? Var A. Parse, parse float və yaxud da parse, hə bu arada əsgər, parse float və yaxud da parse int var da, düzdür mü? Bilirsən də bunu, düzdür.
Bir də number var. Onu deməyi unutmuşam mən sənə. Number. Yaz ora number. Number nədir? Ba böyük hərflə number. Okay. Number nədir? Parse float nədir? Parse int deyəndə nəyə çevirir? 13.5 isə onun 13-ünü alır. Düzdür? Parse float deyəndə nəyə dük çevirir? Sırf 13.5-ə çevirir də, düzdür mü? Parse int tam ədədə, float isə həqiqə ədədə çevirir. Düzdür? Number isə flatdırsa flata çevirəcək. Yəni orada əgər 13.5 yazıbsansa, onu flata çevirəcək. 13 yazıbsansa, onu intə çevirəcək. Yəni özü seçim eləyir də, başa düşdün mü? Bir növ number tipə çevirir. Ona görə əgər dinamik seçim etmək istəyirsənsə, daha yaxşı ola bilər ki, yəni mən ora 13 də göndərsəm hesablasın, mənfi 13 də və yaxud da 13.5 də göndərsən hesablamasını istəyirəmsə, mən ora number verməyim daha düzgündür. Aydındır? Başa düşdün mü? Okey, onda nə yazsan? Number, nə? Number'ın içində nə göndərirsən? Number'ın içində nə göndərmək? Bəli. Göndər. Prompt elə göndərilir. Number funksiya. Dats da hanım ötərəcələri number'ın? Hə. Parse int-in əvəzinə bir dənə number istifadə elədik. Yəni onun... Bəli, başa düşdüm. Hanı və promptun ötərəcələri hanı? Promptun mötərəzələri anı. Promptun mötərəzələri anı. Düz yaz. Qayda onu düzəlt. Belə demişsiniz. Bir dəqiqə. Parse int-ə çevir. Number indi öyrəndisə, onu da parse int-ə çevir. Promptdan gələn dəyəri parse int-ə çevir. Buyur. Belə yazılırdı. Bildim. Ha, qarışdım. Prompt buradaydı. Belə. Okey. Mesajın hanı bəs? Bunun üçün nə yazır? Nə yazır bax bura? A bərabərdir qoy, kifayətdir. Nə? A bərabərdir qoy. Yəni A yaz da A. A yaz kifayətdir. Yəni mesajda nə istəsən yaz. A-nı daxil etmələr üçün deyil. Və bir də B-ni aldı. İndi parsintini yazın. Bəli. Bir dənə parsinti əvəz eləyəcəksən nə ilə? Number. Parsinti bir dənə number-dan yaz. Okay. A-nı daxil etdi, düzdür mü istifadəçi? Bəli. Düzdür, B-ni daxil etdi. İndi nə edəcəksən? Bura 3 ilə 5 əvəzinə bilsən nə göndərəcəksən? A və B. Aha. İndi qiymət belə. Ver qiymət. 7, 5. 7, 5, 2, bəli, düzdür. Bəli, indi eyni AB-ni də aşağıya göndərdim, düzdür? Hə, bu arada səni bir dənə bir şey çaşdırmasın. Yəni, buradakı, bura AB yazıbsan deyə burada AB vermirsən, ha? Ona görə cəbəli eləyək. Yəni, bunlar, bu AB-nin, bu AB-nin buna və yaxud da bu AB-nin də bu yuxarıdakılara heç bir aidiyyatı yoxdur. Bax, bu AB özündən sonra gələn blokun içi üçün keçərlidir. Yəni, ki, çöldə görsənmir. Bu AB, bu blokun içi üçün keçərlidir. Aydındır mı? Bu AB isə özündən aşağıda gələn hər şey üçün keçərlidir. Bu nə deməkdir? Yəni, bura sən əgər AB yazma. Bura bir dənə yaz. Dəyişən 1, dəyişən 2. Dəyişən 1, dəyişən 2. Açıq, D1-dən D2. Ay, sağ ol. D1-dən D2. İndi nəyə ötürməlisən funksiyanın içərisində? İndi funksiyanın içərisində nəyə ötürməlisən? Düzəltdi. Həmçəsiniz getdi. Funksiyanın içərisində nəyə ötürməlisən? D1, D2 yazdım. Funksiyanın içərisində nəyə ötürməlisən? Bura D1 ilə D2 yazdım. Ora ona aidiyyatı yoxdur. Yaxı dedim axı, bura aidiyyatı yoxdur. Bu simvolik addır bunlar. Va bura ötürməlisən, va bura. Sağıranda ötürməlisən qiyməti. Başa düşdün mü? Yuxarıda bunun heç bir aidiyyatı yoxdur. Yuxarıda istədiyin adı verərsən. Başa düşdün.
Bunlar simbolik adlardı. A ve B simbolik adlardı. Başa düştün. Aydın oldu mu? Tamam. Yokla göre. İşte Tamam. okey. Başa düştün mü burayı? Nasıl sual var burada? Şey. Demek bunlar adlanır ne? Argument kabul eden funksiyalar. Düzdü. Tamam. Okey. Demek argumentler nedir? Funksiyanın içerisinde kenardan kıymet göndermek içindi. Görürsen çölden funksiyanın içerisinde kıymetler atır. Aydın oldu mu? Ne sualın var mı buraya kadar? O kadar şey. Okey. İndi keçey nedir? Keçey indi funksiyalara göre default kıymetler nece verilir? Ümumiyyətlə, funksiyalara default kıymetler, yani default kıymet nedir? Bunların hamısını al komentə. Bu arada burada bir dənə vergül qoy, burada da bir dənə ver hamısını çox aldı. Qaytar deriyə. Bunları bana sadəcə buralı gör, nəyi işarə eləmişəm, onları al komentə. Okey. Bak, burada her bir document write'dan sonra bir de BR yazdı ora. Ki bir alt sətrə keçsin. Her defa dokumentlere onu yazmaya ihtiyaç var. Burada bir tane vergül koyup BR yazabilmezsen, tekrar neye yazırsan? Her defa ekranda ne verenden sonra bir tane BR yaz. Buyur. Bitti. Bitti mi? Aynı şeyi yukarıya da yazmalısın da. Buyur yaz. Aha. İndi neyine? Toplama ve çıkmanı çağır. Aşağıda. İçerisine kıymetler gönder. Toplama ve çıkmanın içerisinde bir defa 13 gönder, bir defa nese gönder, yani 2 tane kıymet gönder. Bu arada ses bağlayıp sana Asya. Mikrofonu Aparmam. bağlamışsan. Toplama ve çıkmanın Toplama. içerisinde bir şeyler gönder de. Çıkma. Demeli. 5 7 buna ver. 5 7. Çıxmanı çağırmayız. Lazım değil. Toplama üzerinden izah edeyim. Çıxmanı özün düzeltirsen. Sil onu. Okey, yaddaşa ver. 12 düzdü mü? Bəs mən toplamanı sadəcə 5'i göndersem, 7'ini göndermesem ne baş verecek? Get yaz. Nan. Ha. Niye nan çıxdı? 7'in vabşı o möter vergülü sil vabşı oradan. Vergül lazım değil. Ne oldu? Non, düzdü mü? Niye Ha. çıktı non? Teyin olunmuyor. Ha. Ne təyin olunmayıb? Bir teyin olunmuyor. B təyin olunmayıb. Ay sağol. B'ni göndermediğim halda mən istəyirəm B'nin qiymətin özü 2 götürsün. Aydın oldu mu? Bunu Ha. necə eləyərəm? B'nin yazanda, bak burada B'ni təyin edəndə, bak burada. Görürsən, B'nin qabağına Ha. yazaram. Bərabərdir. Bir beraber ikiye. Bərabərdir 2'ye. Bəli yaz. Eğer mən B'ni göndermesem B'ni 2 götürecek. Avtomatik. Aydındır. Yani eğer Göndersem gönderseniz vergül bir tane vergül yaz gönder. Bu 7 götürecek. Aydın oldu. onu Göndermişəmsə gönderdiğim değeri göndermesem 2'ni götürecek. Aydın oldu mu? sağlam. Okey. Bəs A'nı göndermesem ne götürecek yaxşı? Onu göndermezsem de koyak. Yine Olsun iki. 5 gönder. Bəs 5 götürməsini istesem ne eləməliyəm? O şey heç nə vergül qoymadı. Ora heç nə göndərmirsənsə vergül nə gərək var? Düzdür mü? 2 plus 2 4. İşlədi. Vallahi. B-ni göndərsəm səncə bu 2-ni bu B göndərdim. 7 göndərdim. 7-ni nəyə verir həmişə? Yedini hamsa verir aya. A'ya. Tek Bu olanlar formül aya verir. tek olanda A'ya verir. Bəs mən
A'nı göndermeyip B'ni göndermek istesem neyin yaram? Bunu niye sildin ki default kıymeti A'dan? Ben istiyorum A'nı göndermeyeyim, B'ni gönderin. Buraya yaz. Okey. Anı ne dediniz? Ben istiyorum A'nı göndermeyeyim. Hele 2 götürsün, B'ni gönderin. Bunu nece yazarım? Böyle virgülle yazak da virgülü Yaz hele. Götürecek mi? Hata çıktı. Görürsen. De, ama ha. eğer ben birincini göndermeyip ikincini göndermek istiyorumsa yazırsan nul virgül nul virgül yetti. Yani derim birincini boş gönder, avtomatik özü görürsen ne götürdü? Nul gönderende gördün ne götürdü? Fikir verdin? Ha. Ne götürdü? Yetmiyor. Ne yetti? Yetmiyor. Nulun kıymetini ne götürdü? Sıfır. Sıfır. Nul neye göre sıfır götürdü diyebilirsen? Nulu niye sıfır götürdü? İzahını verebilirsen bunu. Evet. Niye? Bas yaxşı. Nul ne demeydi? Nulu izah eləmişdim sana. Nul ne demeydi? Nul false değil. Ver. Olsun rəqəm qarşılığı nədir? Sıfır. Sıfır deyil. 7'nin üstüne sıfır Ver. yani nə çıxardır? Yedi. 7. Anladın mı? Ama yox, Evet. mən istesem sırf 2'ni göndersin. Proje undefined yazmalıyam. Bir de undefined yaz hele. Undefined yaz. Bu məncə təyin edilməyib demək ki, 9 çıxmalı nəticə. Görürsən? Yani dedim Bakalım. ki, A'nı təyin etmirəm. Manul nədir? Qiymət var ama boşdur. Undefined nədir? Undefined isə vəbşey göndərmirəm deməkdir. Mən o şey A'nı göndərmədiyim halda A'nı gedib 2 götürəcək. Başa düşdün? Aydın oldu mu? Okey. Var. Sual var nəsə? Xeyr. Deməli əsgər, 55 saniyə qalıb. Bir dənə bağlayaq miti. 5 dakika fasil edelim. 5 dakika sonra başlayalım. Olar. Oldu mu? Tamam. Olar. Okey.